Oğul ehtiyatsızlıqdan anasını güllələyərək öldürüb. Hadisə Saatlının Kamallı kəndində baş verib. Kənd sakini 29 yaşlı Raciv Qəmbərov ov tüfəngi ilə çaqqalı güllələmək istəyib. Ehtiyatsızlıqdan güllə yaxınlıqda olan anası 54 yaşlı Tavuz Qəmbərovaya tuş gəlib. Qadın aldığı güllə yarasından hadisə yerində ölüb. Tovuzda isə əsəbləşən dayısını sakitləşdirməyə gələn gənc onu bıçaqlayaraq öldürüb. Hadisə rayonun yuxarı Öysüzlü kəndində baş verib. Kənd sakini Mahmud Əskərov onun evinə gələrək bildiriş yazan Azərişıq Açıq Səhəndar Cəmiyyətinin əməkdaşına əsəbləşib. Ev sahibinin həmin vaxt sərxoş olduğu bildirilir. O, yabayla Azərişıq əməkdaşının avtomobilinə hücum edib və maşına ciddi ziyan vurub. Azərişıq əməkdaşı oradan uzaqlaşdıqdan sonra Mahmud Əskərovun bacısı oğlu Vüqar Səfərov dayısını sakitləşdirməyə gəlib. Bu zaman dayısı gənci söyüb və Vüqar Səfərov onun ürəyinə bıçaq zərbəsi vurub. Mahmud Əskərov hadisə yerində ölüb. Qətli törədən Vüqar Səfərov isə saxlanıb. Hər iki faktla bağlı cinayət işi başlanıb.